Hardayıq? Gözəl buzovnamızda. Buzovna, Maştağa arası. Yox, bura Buzovna deyil də. Düz Maştağa, Yox, buzovna, yolu. Maştağanın çıxışıdır, buzovnanın girişidir Bəli, bəli. də. Dostlar, bax belə geniş bir məhəllə, ən gözəl bir ərazi, nəm olmayan, problem olmayan bir Qapısına kimi yerdə. asfalt. Bir dənə baxın, bax məhəllə belə olar. Mərkəzi yola da Gəl belə yaxın deyim bir də, tanınmış ərazidədir. yeri deyim. Çehdə elə tanınmış dedin də, Maştağa Buzovna yolu. Hə, yaxşı. Dostlar, bu evə garantiya ilə satırıq. Tam zamin dururuq. Evin də, torpağın da Kupçası kupçası var. var, xüsusi mülkiyyət. İpoteka, kredit hər birinə yararlı. Çox ideal bir evdir. Demək, bax burada da belə ağac əkməyə yerimiz də var. Evimiz çox gözəl inşa olunub inşallah. Altı, üstü hamısı beton kəmər. Cavabdehlik daşıyacağımız ev. Qəşəng Tam evdir. problemsiz bir evdir. Bax belə burada da bisetka kimi də istifadə edə bilərsiniz. Keyfiyyət yüksək səviyyədə. Tam Qəşəng. əmin olun ki, bunun keyfiyyəti yüksək səviyyədədir. Bax belə görün. Şəxsi tikili evdir dostlar. Şəxsi görün qonaq otağı dostlar. Maşallah nə boyda bunun. Özünə tikdi, indi də gedir xaricə, deyir İki dənə mən qardaşın təcili pul evidir. lazımdır. Biri üç otaqlıdır, biri dörd otaqlıdır. Biri Mebelinə kimi hamısı 120, yığılıb. hə. İndi o birinin də qiymətini deyəcəyik. Buradan O biri- balkona da çıxış var, Balkona da ay Turan. çıxış var. Buradan da 2 dənə İki yataq dənə də dostlar, otaqlarıdır. bax belə yataq otaqları mövcuddur. Görürsən, insan özünü işləyəndə gör nə gözəl olur. Super işləyib Həqiqətən vallahi, həqiqətən qəşəng. super işləyib. Tam cavabdehlik daşıyacağımız ev təkrar Qiymət olaraq dostlar 113 min manat. Real müştəriyə qəşəng Endirim olacaq var inşallah. 050 756 00 47. Takip at frəyi yazın.